Türk Dünyası Araşdırmaları Vəkfi Başkanı Kürsan Yazgan, Azərbaycan Türk Qadınlar Birliyinin və Azərbaycan Türkiyə Evinin sədri Tənzilə Rüstəmxanlını ziyaret edir. Genç Ağaz xəbər verir ki, Kürsan Yazgan 60 illik yubileyi münasibətilə Türk Dünyası Araşdırmaları Vəkfinin fəxri diplomunu Tənzilə Rüstəmxanlıya təqdim edir. Türk dünyası üçün gördüyü işlerden bəhs edən Kürsan Yazgan, müqəddəs amal uğrunda yorulmaz fəaliyyətindən dolayı Tənzilə Rüstəmxanlıya təşəkkür edib. Tənzilə Rüstəmxanlı fəaliyyətinə verdikləri dəyər üçün Kürsan Yazgana minnətdarlığını bildirib. Bundan əlavə, görüşdə müxtəlif spektrlə əməkdaşlıq məsələləri, Türk dünyası arasında əlaqələrin daha da genişləndirilməsi yolları müzakirə edilib. Görüşdə Azərbaycan Kərkük Mədəniyyət və Əməkdaşlıq Mərkəzinin sədri Məlahət Qurbanova, Atatürk Liseyinin direktoru Eyləm Gültəkin də iştirak edib.